Paytaxtın Yasamal rayonu ərazisindəki yaşayış binalarının birində polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar atan şəxslər inzibati qaydada həbs ediliblər. Saxlanılan şəxslərə qarşı inzibati xətalar məcəlləsinin 535-ci polis işçisinin və ya hərbi qulluqçunun qanuni tələbinə qəsdən tabi olmama maddəsi ilə ittiham verilib. Yasamal rayon məhkəməsi tərəfindən 11 nəfər barəsində 10, 15-30 sutka müddətində inzibati həbs cəzası verilib. İyunun 7-sində sərtləşdirilmiş xüsusi karantin rejimində nəzarəti həyata keçirən polis əməkdaşları Yasamal rayon ərazisindəki yaşayış binalarından birinin həyətində karantin rejimi qaydalarını pozan şəxsi saxlayarkən həmin binada yaşayan bir qrup sakin mənzillərinin eyvan və pəncərələrindən polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar ataraq onların ünvanına təhqir edici ifadələr səsləndiriblər. Buna baxmayaraq polis əməkdaşları təmkin nümayiş etdirib və karantin rejimini pozan həmin şəxslər barəsində inzibati tədbirlər görülüb.